Nə həkimisi? Nə həkimisən deyəndə ki, xanım, mən həkimliyi axıra qədər oxumamışam. Yəni Hipokrata and içməmişəm də. Vicdanım rahatdır. Liboy xəstəyə alın danışa bilərəm. Rahatdır baba. Yaxşı, həkimliyi qoyduq bir qırağa. Başqa nə işlə məşğul ola bilərsiniz? Başqa, xanım, cavab sənin üçün belə baytarlıq da eləyə bilərəm. Heç olmasa baytarlığı tam oxumusuz? Ya, o YouTube-dan öyrənmişəm. Gəl götür dünyasını da, baxıb görüb götürmüşəm. Mənə belə pis çıxmasın, xanım. Özümü tərifləməyə kim olmasın, əlimdən hər iş gəlir. Xırda-xırda hər şeydən bacarım. Bizə həkim lazım deyil. Həkim lazım deyil, dərzi də işləyə bilərəm, xanım. Dərzi də lazım deyil. Hələ o gündən bir qadın xəstə gəlmişdi yanıma, mədəsini əməliyyat elədim onun. Hələ tikəndə bir balaca razrez qoydum onun üçün ki, önünü xoş olsun. Aydındır. İndi çay gətirəcəklər sizin üçün, müəllim. Çayınızı içib gedə bilərsiniz, xahiş edirəm. Ərəsdun! İçim gedir. Ərəsdun! Nə oldu sən? Ay, doktor, köməyini xahiş edirəm, Ərəsdun. Ay, bu nə köməyi? Mən qan görəndə qanından qorxuram. Ərəsdun! Bu nə bildi mən düşdüm?